Ölkədə inflyasiyanın makroiqtisadi və maliyyə sabitliyinin qorunması üçün tədbirlər davam etdirilir. İnflyasiya və qiymət monitoring üzrə yaradılan işçi qrupu bu istiqamətdə zəruri işlər görür və bu barədə Nazirlər Kabinetinin geniş tərkibli iclasında bildirilib. Nazirlər Kabinetinin geniş tərkibli iclasında gələn il üzrə dövlət büdcəsinin və icma büdcənin layihələri. Sonrakı 3 il üçün icma büdcənin göstəriciləri müzakirə olundu. İclası giriş sözü ilə açan Baş nazir Əli Əsədov, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq, ordumuz tərəfindən bir neçə gün əvvəl həyata keçirilən uğurlu antiterror tədbirləri barədə danışdı. Vurğuladı ki, şanlı Azərbaycan ordusu qarşıda duran bütün vəzifələri cəmi bir gün ərzində yerinə yetirdi. Baş nazir antiterror tədbirləri zamanı şəhid olan əsgər və zabitlərə Allahdan rəhmət, yaralılara şəfa dilədi. O, həmçinin 2023-cü ilin Azərbaycan xalqı üçün xüsusilə əlamətdar olduğunu bildirdi. Bu il 2023-cü il Azərbaycan xalqı üçün xüsusi bir ildir. Azərbaycanın ümummilli lideri, dahi şəxsiyyət, böyük dövlət xadimi Heydər Əlirzaoğlu Əliyevin 100 illik yubileyini xalqımız qeyd edir. Eyni zamanda 2023-cü il bizim üçün möhtərəm cənab prezident, zat-ı əliləri, cənab İlham Heydəroğlu Əliyevin Azərbaycan dövlətinin rəhbərliyinə seçilməsinin 20-ci il dönümü ilə qeyd olunur. Təbii olaraq prezidentimizin 20 illik fəaliyyəti nəticəsində iqtisadiyyatımız möhkəmlənmiş, güclü ordu quruculuğu aparılmış, dünyanın 50 orduları arasında seçilən Azərbaycan ordusu bugün xüsusi qeyd olunur. Bütün sahələrlə bərabər Azərbaycan xalqının rifah halı gündən günə yüksəlmişdir. İqtisadi inkişaf göstəriciləri barədə məlumat verən Əli Əsədov cari ilin 8 ayında qeyri-neft sektorunda 2,6%, qeyri-neft sənayesində isə 6% artım qeydə alındığını bildirdi. Qeyd etdi ki, hazırda ölkənin maliyyə vəziyyəti əhəmiyyətli dərəcədə yaxşılaşıb. Strateji valyuta rezervləri 67 milyard Amerika Birləşmiş Ştatları dollarına çatıb. Bu da ilin əvvəlindən 14,5% artım deməkdir. Bu ilin ötən dövründə xarici ticarət balansının əhəmiyyətli həcmdə müsbət saldosu yaranması, xarici borcun azalması və büdcə gəlirlərinin yüksək icrası isə əldə olunan müsbət nəticələrdir. Bildirildi ki, büdcə gəlirləri 3,1 milyard manat və ya 10,1%, büdcə xərcləri isə 3,3 milyard manat və ya 9,8% artıb. Prezident İlham Əliyev tərəfindən müəyyən edilən prioritet xərc istiqamətləri əsasında 2024-cü ildə həyata keçiriləcək tədbir və layihələrin uğurlu icrası üçün büdcədə tələb olunan maliyyə təminatının yaradıldığı da diqqətə çatdırıldı. Həmçinin növbəti il üçün hədəflər barədə məlumat verildi. Diqqətə çatdırıldı ki, dövlət başçısının hökumət qarşısında qoyduğu başlıca tapşırıqlardan biri də bu ilin sonuna qədər inflyasiyanın bir rəqəmli səviyyəsinə nail olunmasıdır. Bu məqsədlə inflyasiya və ya qiymət monitoringi üzrə yaradılan işçi qrup tərəfindən zəruri işlər görülür. İclasda Maliyyə Naziri Samir Şərifov 2024-cü il üzrə dövlət və icmal büdcələrinin layihələri, sonrakı 3 il üçün icmal büdcənin göstəriciləri haqqında məlumat verdi. İqtisadiyyat Naziri Mikayıl Cabbarov 2024-cü il və sonrakı 3 il üzrə iqtisadi və sosial inkişaf konsepsiyası, proqnoz və göstəricilərdən danışdı. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dövlət sosial müdafiə və işsizlikdən sığorta fondlarının büdcə layihələri haqqında. Naxçıvan Muxtar Respublikasının baş naziri Səbuhi Məmmədov qarşıda duran məsələlər haqqında məruz etdilər. Daha sonra gündəlikdə duran məsələlərə dair müzakirələr aparıldı. İclasa yekun vuran baş nazir Əli Əsədov bildirdi ki, ölkənin hərbi potensialının və dövlət təhlükəsizliyinin daha da möhkəmləndirilməsi, Qarabağ və Şərqi Zəngəzurun bərpa və yenidən qurulması, böyük qayıdışın təmin edilməsi, maliyyə sektorunda nizam-intizamın gücləndirilməsi, vergi və gömrük sahəsində islahatların davam etdirilməsi, daxili bazarda sağlam rəqabət mühitinin təmin edilməsi istiqamətində tədbirlərin davam etdirilməsi, ərzaq təhlükəsizliyinin təmin edilməsi və buğda istehsalının inkişaf etdirilməsi prioritet məsələlər sırasındadır. Rövşən Əliyev, Nigar Etibar, ASTV Xəbər.